Burada siz şairin nevələriyle söhbət edeyim görürsünüz. Şair elbette hamı onun necə deyirlər nevəsidir ve hamıya aslında uşaq ədəbiyyatı ilə tərbiyə verən ədəbiyyatdır. Uşaqların tərbiyəsində məşğul olan tərbiyəsiyle bax beləcə məşğul olur, onlara ağıl dərsi verir ve onlar da görürsünüz ne kadar maraqla kulağa asırlar ki, demək Mehdi müəllim onlara həm maraqlı nağıllar danışır, həm də bu nağılların arxasında